Şunca oylanasan, hesab kitab etesən, rejə düzəsən, məxsus spesialni vıxıd noyalasan, rejət gençlər məməl aşıraman dər. Keyin kütülməgəndə qəmməsən ayaq asmandan gələdi. Mən də yaxud düşündüyüm oldu. Video alış üçün 3 gün vıxıd noy sorab qoyadım. Vıxıd noyunu bərdələ, rəhmət. Lekin, işdəgi sminlərim olmaşıb getdi. Yəni, top günləri bir restoranda, cüb günləri başqa restoranda işləşim gərəkədir. İndi olan onlara anlaşıb getkəni münasəbətdə bilən, mən əldimdəki həftədə 3 gün prosto pustoy, svobodnoy, vıxadnoy. Nişətçini, navalışını, nere barışını, onu görsətçini bilməyəm. Əgər onun anlaşmağında sizlərə görsətçi mümkün bu an nərsələ köpəli. Da. Hazır saat 12:30 geçki mən eyni vaxtda işdə buluşum gərək idi, lakin kütülməgəndə və xəbər verdilər. Şunu çox zəvqatlanıb alamandan videonu montaj etmən. Uzurla. Gülüşüb buğam bosaq indi videonu başlalı. Nə o desəm ekən? Bir yarım saat vaxt yok atıp, işxanağa barıb dəm alış əkənini bilib qayıtıb gəlgənimdən keyin basudalanı yudum. Kir maşına kirləni taşa dərdibdən yatıb dəmimini aldım. Ertəsi günü azanda isə yuvunub çıxqanımdan keyin özümə əcayib edib kofe dəmlədim. Hər vaxtda Anton Putuşkinin köhnə videolarını qaytadan görüb duruşunu yaxşı görəmən. Простой вопрос. Что можно увидеть за неделю в Норвегии? Да много всего. Вот это, вот это, вот это и даже вот это. И ещё миллион разных мест. Я же в свои первые 7 дней в Норвегии сумел в деталях рассмотреть только этот номер. Все потому, что по прилету в страну меня посадили на карантин. Но давайте обо всем по порядку. Кофе нам охернече ишкенем йог, видео нам охернече гюргенем йогдан, ең алып яткан өзімні видеоларымны монтаж етіше керішіп кеттім. Кейін әсе... Видеоны монтаж етіп отырадым, лашет назаратты он болды. Шо білін көчедегі ішлерімні бітіріш үшін чықып кеттім. Köçəyə çıxdım. Şu çıxanda bir yola 3 işimi bitirib qayıtacağam. Birincisi Wildberries-dən gələn qalğan nərsələrini alıb qaytaman. İkincisi yol üstü dükana girəmən. Non alışım gərək. Üçüncüsü Beeline SIM kart alıb qoyadım. Şunu podkülüş işlətişim gərək. Özüm podkülüş işlətəcək bob gördüm, lakin boş olmadı. Çünki Gosuslu gedən sayt var. Portal aşırdan röyxətdən ötüşüm gərək əkən. Mənə Rusiya pasportum olmağın üçün ötüb bilmədim. Bilayna telefon sorğanımda isə ofisimizə gəlsəniz xələt bərəmiz dəvədilər. Şu bilən yarım yıldan bəri kolum deyməyədi, indi azı barıb şunu bitirib qəçək bub görəmiz. Xuda haqlasa. Saçıma etibar etmişdi, azanda yuvadın çocuğu xorpayı qatıldı, çişib. Birinci videoda görgən bulsanızla köp yeşil cayladan ötdüm, sizlərə görsətdim. Aslında bir də diyərli, hər bir domu deyildə şunun yeşil daraqla, otla, güllə əkilgən çıraylı caylaba. Başqa hər bir domu deyildə. Mən istəyən bu aradan bizə yandan şunun cayla köpə işini də, bəlkə Taşkentdə nədədir köp buluşu mümkün, ləkin mənə şəxrimdə, gəncdə inin kəm. Nərsələni girib alıb çıxdım. İki nərsə aytıb qoyadım. Hazır uya barğandan keyin görəmiz. Nə gəldin, arqa işləri mən bitirib alışım gərək. Coming in hot.
Ben hazır sim kartını aktifleştirdim. SMS'm geldi. Kuda kalasa. Şimdi yine bir neyse yadıma düşük kaldı. Dükkana girişim gerekirdi. Giyim almakta. Az o an bir çıkarız. İşlerini bir yerle bitirdik. Benimle barıp non alıp alsak oldu. Kağan içimiz bir kuda kalasa. Metroba yakıncayda Özbekler nan yapadı. Özbek nanı. Eğer kim Peterburg'da bolada olsa, Özbek nanı topol mildurgan olsa, Abvodni kanal metrosunun yanında bar. Gelinle alınla. Zor. Mazalıp zahir gün şöyle alalımız. Dastavkada gelgen derseler ve ula bilen bağlılık muammalar hakkında keyingi videoda görseniz bile boladı. Hamaga rahmat, sağ bulunlar.